Salam şagirdler, 2003-cü il qəbul imtahanı 1-ci qrup A variantının suallarına baxasıyıq. 61-ci sualda deyir ki, verilmiş kütləli ideal qazın molekullarının konsentrasiyasının mütləq temperaturdan asılı qrafiki verilmişdir. Qazın həcminin mütləq temperaturdan asılı qrafiklərindən hansı bu prosesə uyğun gəlir? Deməli, konsentrasiyanın temperaturdan asılı qrafikində 1-dən 2-yə baxaq. 1-dən 2-yə biz görürük ki, temperatur azalır, konsentrasiya isə artır. Temperatur azalır və konsentrasiya artırsa, bu ondan xəbər verir ki, deməli, həcim də burada azalmalıdır. Çünki temperaturla həcim düz mütənasib asıldı, konsentrasiyadan da tərs mütənasib asıldı. Deməli, 1-dən 2-yə həm temperatur azalmalıdır, həm də həcim azalmalıdır. Elə variantı axtaranda görür ki, cavab C variantıdır. 62-ci sualda şəkildə deyir, atomun enerji səviyyələri diaqramı təsvir edilmişdir. Ən böyük kütləyə malik fotonun şüalanmasına uyğun keçid hansı rəqəmlə göstərilmişdir? Bu tip diaqram suallarını yadınızdadırsa, biz əvvəlki sınaqlarda da işləyəndə demişdik ki, bəzi sözlərin altına xətt çəkmək lazımdır burada. Birinci məsələ şüalanma məsələsidir. Şüalanma deyirsə burada onsuz da cavab ya 1 ola bilər, ya da 4 ola bilər. Çünki 2, 3 və 5-ci keçidlər udulmadır, yuxarı doğrudur. Ya cavab 1 olacaq, ya da 4 olacaq və bizə deyir ki, ən böyük kütləyə malik. Fotonun kütləsi böyük olduqda onun enerjisi də böyük olur. Enerji də xəttin uzunluğu ilə düz mütənasib asılıdır. Ona görə cavab olacaq Y variantı. 63-cü sualda milli ampermetrin şkalasının bölgüsünün qiyməti nəyə bərabərdir? Cihaz suallarında adətən ya bir bölgünün qiyməti soruşulur, ya da ki, mütləq xəta soruşulur. Əgər bölgü soruşulursa bu daha asandır. Məsələn, 0-dan 50-yə qədər baxaq. 1, 2, 3, 4, 5 bölgü var. 50 bölünsün 5 bərabərdir 10. Deməli, 1 bölgü 10-dur. Əgər mütləq xəta soruşularsa, həmişə 1 bölgünü tapırsınız və onu 2-yə bölürsünüz. Əgər xəta soruşulursa, o şəkildə eləmək lazımdır. 64-cü sualda klon vurulsun volt bölünsün watt ifadəsi hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Klon vurulsun volt bilirsiniz ki, Q vurulsun U-dur. O da bölünsün watt, bu da gücdür, P-dir. Q-nü U-ya vuranda işi verir bizə, A bərabərdir, Q-dür. A bölünsün P, işi gücə böləndə də zamanı verir. Ona görə cavab olacaq A variantı. 65-ci sualda deyir ki, ikinci enerji səviyyəsində olan hidrogen atomunun iyonlaşma enerjisi. İyonlaşma enerjisi olan suallarda şagirdlər elə hansı səviyyədədirsə o enerjinin modulunu götürür. İkinci səviyyənin enerjisi nə qədər verilib? -3.4. Deməli, bunu sıfıra aparmaq üçün biz ona 3.4 elektron volt enerji verməliyik. Yəni, modulu yetərlidir, cavab olacaq Y variantı. 66-cı sual deyir ki, istənilən bərabər zaman fasilələrində bərabər yer dəyişmələr edən cismin hərəkəti necə adlanır? Düz xətli bərabər sürətli hərəkətdir. 67-ci sualda Newton vurulsun, metr bölünsün, paskaldır. Newton vur metr olduğu kimi qalsın. Paskal bilirsiniz, təzyiqin vahididir. F bölü S-dir, Newton bölü metr kvadratı. Newtonlar gedir, metr kvadratı yuxarı qalxanda olur, metrin kubu. Deməli, həcmin vahididir. 68-ci sual deyir ki, rəqs konturunda buranı təmizləyək, üstür yazmağa yerimiz olsun. Rəqs kontrolunda kondensatorun lövhələr arasındakı məsafəni 9 dəfə azaltdıqda məxsusi rəqslərin tezliyi necə dəyişər? Məsafə 9 dəfə azaltı, əvvəlcə tutumdan başlayaq. C bərabərdir, epsilon, epsilon 0, S bölünsün, D düsturumuz var. Məsafə 9 dəfə azaltdıqda tutum 9 dəfə artacaq. İndi tezliyə keçək. Rəqs kontrolundakı tezliyin düsturunu xatırlayıq. 1 bölünsün, 2pi kök altında LC. İndi biz dedik ki, burada S 9 dəfə artır. 9 dəfə artırsa bu 3 dəfə nə etməlidir? Azalmalıdır, cavab olacaq Y variantı. 69-un sonda amper qüvvəsinin istiqamətini göstərin. Amper qüvvəsi bir alim adına uyğun qüvvələrdə biz deyirik ki, Sorel qaydasından istifadə edir. Lorentz və amper qüvvəsində. Sorel qaydamızda da nətərdir? Sorelimiz elə tutur ki, manqet induksiya ovucumuza daxil olsun. Deməli, bu şəkildə sorelimizi tutacağıq və ovucumuz bizə tərəf baxacaq. 4 barmaq yuxarı istiqamətdə cəryan istiqamətini göstərməlidir. Bu zaman 90 dərəcə açılan baş barmaq bizə nəyi göstərməlidir? Amper qüvvəsinin istiqamətini göstərməlidir. Keçək növbəti sualımıza. 70-ci sualda deyir ki, R radiuslu çevrə üzrə bərabər sürət hərəkətdə periodun altında bir hissəsində gedilən yol nə qədərdir deyib. Periodun ümumiyyətlə bir periodda gedilən yolu 2 PR olduğunu bilirik. Çevrənin uzunluğu 2 PR-dir. 6-ya böləndə bunu PR bölünsün 3 verəcək. 71-ci sualda deyir ki, müəyyən bir qanunla cərəyan şəkli dəyişir
voltmetrin göstərişi 100 volt olarsa, sarğacın induktivini hesablayın. İndi voltmetr biz bilirik ki, təsir edici qiyməti göstərir. Yəni, U bərabərdir, 100-ü bura qeyd edirik bir əvvəlcə. Cəryan şiddətinin qiymətini qeyd eləmək istəyəndə, burada baxıq ki, cəryanın maksimal qiyməti, yəni IM 2 kök altda 2-dir. Amma ampermetr təsir edici qiyməti göstərir, o da IM'dən maksimal qiymətdən kök altı 2 dəfə azdır. 2 kök altda 2-ni kök altı 2-yə böləndə bizə verir 2-ni. Deməli cəryanımızı biz 2 amper götürməliyik. İnduktivliyi deyə hesablayın. İndi burada induktivliyi hesablamağımız üçün hansı düsturdan istifadə edə bilərik? Deməli düsturumuz belədir bizim. XL bərabərdir omega vurulsun L. Yadınızdadırsa induktiv müqavimətin düsturu bu formadadır. İndi əvvəlcə buradan XL-i tapaq. U var əlimizdə, I də var. Müqavimətimizi nə tərtib edə bilərik? XL bərabərdir U bölünsün I-yə. 100-ü bölürük 2-yə, o da bərabər olur 50-yə. Deməli müqavimətimiz 50 ohmdur. XL-in yerinə 50 yazırıq burada. 50 bərabərdir. Omegamız neçədir? T-nin qabanları 100. 100 vurulsun elə. Deməli 0,5 olacaq. 72-ci suala gəlirik. Yenə buranı səliqəyə salaq. 72-ci sualda deyir ki, sarğacın induktivliyini 4 dəfə azaldıqda kontordakı cərəyan şiddəti necə dəyişmək lazımdır ki, maqnit sahəsinin enerjisi 16 dəfə artsın. Burada induktivlikdən söhbət gedir, cərəyan şiddətindən söhbət gedir. Deməli, yazacağımız maqnit sahəsinin enerji düsturunda hər iki kəmiyyət olmalıdır. Ona görə bu düsturu seçirik. Yəni kvartı bölü 2. İnduktivlik 4 dəfə azaldıqda maqnit sahəsinin enerjisi 4 dəfə azalmalıdır. Amma sualın şərtində bizə deyir ki, enerji 16 dəfə artıb. Deməli, biz burada cərəyan şiddətini 64, yəni bu ifadəni 64 dəfə artırmalıyıq ki, 64 dəfə artıb 4 dəfə azalanda 16 dəfə artmış olsun bu nəticə olaraq. Deməli, bunun 64 dəfə arta bilməsi üçün cərəyan şiddəti 8 dəfə artmalıdır. Cavab olacaq Y variantı. Elektroliz prosesi ilə bağlı 73-cü sualda da bizə deyir ki, sərf olunan zaman müddəti hansı faydalı təyin olunur? Elektrolizdə əsas düsturumuz bilirsiniz ki, M bərabərdir, K vurulsun, Q-dür. Kütlənin əvəzinə burada N vur M yazmaq olar. Q-nün də yerinə IT, Q bərabərdir IT düsturu. Və zaman istəyir bizdən, T-ni buradan çıxarsaq, N M bölünsün, Q-i verəcək, daha doğrusu K-i verəcək, B variantı olacaq. 74-cü suala gələndə şagirdlər. 74-cü sualda deməli impulsun zamandan asılı qrafik verilib. Biz həmən bu şeyi qeyd etməliyik ki, burada impuls varsa biz bunu sürətlə əvəz edə bilərik. İmpulsuna sürət bacı qardaşdır. Sürət zamandan düz mütənasib asılır. Cavablarda qüvvəni istəyir. Qüvvə də təcillə bacı qardaşdır. Bunu da A ilə əvəz edə bilərik. Deməli VT qrafikdən əsasən bu bərabər yeniləşən hərəkətdir və burada təcil sabit olmalıdır. Təcil sabitdir, qüvvə də sabitdir. Cavab olacaq A variantı. 75-ci sualda deyir ki, hansı nöqtəyə uyğun faydalı iş ən kiçik qiymətə malikdir, deyir. Faydalı işin kiçik ola bilməsi üçün, əvvəlcə bu nöqtəli suallarda düstur yazmaq daha faydalı. ETA bərabərdir, düsturumuz belə idi ki, A faydalı bölünsün, Q1 vurulsun 100% bu formada. Faizlə yaza da bilərsiniz, yazmaya da bilərsiniz. A-ştrix bölünsün Q1-dir. Bizdən faydalı iş istədiyinə görə buradan A-ştrixi çıxardırıq, ETA vurulsun Q1-ə. Və bizə deyir ki, ən kiçik qiymətinə uyğundur. A-ştrixin kiçik olması üçün həm ETA kiçik olmalıdır, həm də Q1 kiçik olmalıdır. ETA-nın kiçiklərini görürsünüz ki, qaralayırıq və Q1-in kiçiklərini qaralayırıq. Kəsişmə nöqtəsi verir bizə 1. A variantı. 76-cı sual müdavildən çıxan suallardandır. Bilirsiniz ki, bu əvvəlkilərdə istifadə olunurdu. İş ölçülü hərəkət deyirik də buna. Üfüqə müəyyən bucaq altına atılma hərəkətində deyir. Təcilin hansı istiqamətdə yanadır? Ümumiyyətlə, bütün ağırlıq qüvvəsinin təsiri altında hərəkətlərdə təcil elə sərbəst düşmə təcilidir. O da yerin mərkəzinə doğru, yəni aşağı doğru yönəlir. Cavab olacaq Y variantı. 77-ci sualdakı sürtünmə qüvvəsinin vahidi hansıdır? B variantı. Newtondur bütün mexaniki qüvvələrin vahidi, onsa Newtondur. 78-də deyir ki, link və tərpənən blokdan ibarət sistem qüvvədən neçə dəfə qazanc verir. Bunu əslində eləməyin iki yolu var. Birinci yol budur ki, ipləmə metodu dediyimiz metoddur. Burada F-dir, burası da bir ipdir gördüyünüz üçün burada F olmalıdır. F, F, aşağısı olacaq 2F. Artıq blokdan canımız qutardı. Yəni, bloku buradan kəsib ata bilərik. Bizə bu ip lazımdır. 2F, 2F-in qoluna baxaq, dayaqdan sayırıq məsafəni. 1, 2, 3, 4. Yükdən sayaq məsafəmizi 1, 2. Deməli, 2F vurulsun 4, bərabərdir MJ vurulsun 2 yazırıq. 2-lər ixtisar gedir, F bərabərdir MJ bölünsün 4 ifadəsini alırıq. Deməli, bu 4 dəfə qazanc verir deməkdir.
Belə deləmək olar. Bəzən də daha sürətli eləmək istəyirsə bu formada deləmək mümkündür ki, bu tərpənən blokdur. Tərpənən blok qüvvədə 2 dəfə qazanc verir. Bu da linkdir. Linkin qüvvədə qazancını tapmaq üçün böyük qolu, hansı ki böyük qol 4-dür, kiçik qola bölürük. 4/2 2-dir. Və ayrı-ayrı cihazların deməli qazanclarını bir-birinə vurmaq lazımdır. Deməli onu qazancı tapmaq üçün 2/2 eləyir. 4. Bu formada da yazmaq mümkündür. Keçirik növbəti sualımıza. 79-cu sualı deyir ki, sıxlıq hansı ifadəli təyin olunur? Hamımızın bildiyi düstur den bölünsün verdi. 80-ci sual sönən harmonik rəqslər, getgidə amplitudu azalan rəqslərdir. 81-ci sualda deyir ki, şəkildə iki cərəyanlı naqilinin kəsiyi təsvir olunmuşdur və burada yekun maqnit sahəsi induksiyasını istəyir bizdən. Biz bu suallarda nətəri işləyirik? Bilirsiniz ki, bu naqillərin hər birini ayrı-ayrılıq deləmək lazımdır. Mərkəzi bu naqil olan bir çevrə çəkirik. Və o çevrə A nöqtəsindən keçməlidir. Bizdən A nöqtəsini soruşduğuna görə. Və nöqtə olanda bilirik ki, saat əqrəbinin əksi istiqamətindədir. Saat əqrəbinin əksi istiqamətində olduqda burada bu formada yönələcək. Buna 1 desək, birinci naqilin maqnit sahəsi belədir. İkinci naqilə gəldikdə isə bunu da mərkəzində olan və A nöqtəsindən keçən bir dənə çevrə çəkirik və bu da nöqtə olduğuna görə saat əqrəbinin əksi istiqamətindədir. A nöqtəsindəki toxunan da bu formada olacaq. Buna B2 deyək və bu iki vektorun əvəzləyicisi onların arasından keçməlidir. Cavab olacaq 1. 82 areometrlə ölçülən bilirsiniz ki, mayenin sıxlığıdır. Areometrin iş prinsipi Arximed qanunu əsaslanır. 83-cü sualda deyir ki, M1 bölünsün M2. M1 böl M2 Newtonun 3-cü qanununa görə A2 böl A1'ə bərabərdir. Yəni, bunlar həkisi 2'yə bərabər deməli. Amma bizdən A1 bölünsün A2'ni soruşur. Tərsini soruşsun görə cavab olacaq 2'də 1. 84-də deyir ki, fotoeffekt üçün Einstein tənliyi hansıdır? Fotoeffekt üçün Einstein tənliyi belə ki, düşən fotonun enerjisi çıxış ilə fotonların kinetik enerjisinin, daha doğrusu elektronların kinetik enerjisinin cəminə bərabərdir. Bu formada ifadə olunur. 85-ci sualda deyir ki, linzanın optik qüvvəsinin linzadan xəyala qədər olan məsafədən asılı qrafik hansıdır? Həndəsə optika suallarından biridir. Optik qüvvə bilirsiniz ki, fokus məsafəsi ilə tərs mütənasib asılıdır. Aşağı-yuxarı eyni məna ifadə edən kəmiyyətlərdir bunlar. Və belə bir qaydamız var ki, buradakı böyük hərflə yazılanları, yəni DF böyüklər kiçiklərdən asılı deyil. Kiçiklərdən, yəni cisim məsafəsindən və xəyal məsafəsindən asılı deyil. Böyüklər də optik qüvvə ilə fokus məsafəsidir. Amma böyüklər bir-birindən tərs asılıdır. Yəni D ilə F tərs mütənasib. Ona görə cavab olacaq burada C variantı. Həmin ildə 4-cü qrup üzrə ayrıca idi imtihanlar. Yəni fizika sualları fərqli idi. Onu da suallarına baxaq bir yerdə. 36-cı sualda deyir ki, O dayaq üzərində olan bir cins tirin kütləsi verilmişdir. Tirit arazlıqda saxlayan yayın uzanması 2 cm olarsa, yayın sərtliyini hesablayın. Sadə link suallarından sayılır. Sadəcə biraz şərtdə verilən qiymətlər çox olduğuna görə bəzən abituriyentlər çəkinə bilir. Burada elastiklik qüvvəsi dediyimiz qüvvə var yayda KX-də. Onun qoluna baxaq. 1, 2, 3, 4, 5. Deməli, KX-in qolu nə qədərdir? 5-dir. K vur, X vur, 5. Burada qalsın, bərabər olmalıdır. Digər qüvvəmiz nədir? Təbii ki, ağırlıq qüvvəsi. Ağırlıq qüvvəsi həmişə mərkəzə tətbiq olunur. Bu 6 bölgülü bir linkdirsə, düz ortasından 3-3-ə düşməlidir. 30 kq olduğuna görə neçə newton olacaq? Bu 300 newton. Bunun qolu nə qədərdir? 1, 2. Məsafə dayaqdan götürür. 300 vurulsun, 2 yazırıq şagirdə. Və uzanmanı da bizə veriblər. X 2 cm-dir. 2 cm 0,2 deməkdir. K vurulsun, 0,2 vur 5 bərabərdir 600-ə. K da bərabərdir 600 bölünsün 0,1-ə. O da bərabər olacaq 6000 newton bölünsün metrə. Yəni 6 kilo newton bölünsün metr olacaq. 37-ci sualda da səhv eləyən abituriyentləri çox görmüşəm mən. Burada da sualı yəqin ki, diqqətsiz oxuduqlarına görə ola bilər. Mənfi nöqtə büyüyüşün deyir yaratdığı elektrik sahəsində mənfi küyükü. Sualın şərti burada çox önəmlidir. Təəssüflər olsun ki, bəzi şagirdlər oxumurlar sualın şərtini. Burada mənfi yükümüz var gördüyünüz kimi. Bir də onun sahəsinə də mənfi yük gətiririk. Hər ikisinə fikir vermək lazımdır. Və bizə deyir ki, sahənin gördüyü iş müsbət olsun. İndi mənfi yük mənfi yükü istəyirmi? İstəmir. Yəni itəliyir. Mənfi mənfini itəliyirsə, o nə istəyər? Getməsini istəyər. Yəni görülən işin müsbət olması üçün mənfi mənfidən nə etməlidir? Uzaqlaşmalıdır. Ona görə də uzaqlaşdığı hissə haradır? B-dən C-yədir.
38-in sualı deyil, şəkildə sındırma misalları verilmişdir deyir. Daha doğrusu sınma buzaqları verilmişdir. Ona əsasən sındırma misallarını müqayisə edin deyir burada. Sındırma misalı bilirsiniz ki, buzaqla tərs mütənasib asılıdır. Burada buzaq səthin normalından götürülür. Məsələn, birinci mühitdə buzaq buradır. İndi mən burada şəkildə bilmirəm nə qədər göstərə biləcəm. Buradır buzaq. İkinci mühitdə məsələn sınma buzağımız buradır. Üçüncü mühitdə də elə 90 dərəcənin özüdür. Ən böyük buzaq üçüncü mühitdədir. Buzaqla sındırma misalı tərs asılı olduğuna görə ən böyük sındırma misalı birinci mühitdə olacaq. Sonra 2-də, sonra isə 3-də. 39-un sual deyir ki, bir cins maqnit sahəsinin qüvvə xətlərinə perpendikulyar yerləşmiş naqilə təsir edən amper qüvvəsinin naqildəki cərəyan şiddəti hansı qrafik hansıdır? Amper qüvvəsi indüstrü BIL sinus alfadır. Burada sinus yazmaya ehtiyac yox çünki perpendikulyardır. Ona görə də burada görürük ki, düzün finansı basılılıq var. 40-cı sualda da səhv yazan şagirdlərimiz çox olub bu sualı. F qüvvəsinin təsiri ilə T müddətində M kütlə cisminin impuls dəyişməsi deyir. İmpuls dəyişməsi delta P bildiyimiz kimi F vurulsun delta T-yə bərabərdir. Düzdür mü? İndi bizə deyir ki, bu qüvvənin təsiri ilə həmin zaman müddətində, yəni qüvvədə dəyişməyəcək, zaman müddəti də dəyişməyəcək. Onda qüvvə dəyişmirsə, yəni vuruqlar dəyişmirsə, hasil necə dəyişə bilər? Ona görə də cavab olacaq delta P, yəni ki, impuls dəyişmələri bərabər olacaq. Və şagird də qayıdıb soruşur ki, mənim burada görmürsünüz ki, siz kütlə 2 dəfə artıb, 2M olub falan. Burada niyə kütlənin önəmi yoxdur? Çünki kütləsi böyük olan sürəti kiçik olacaq. Yəni siz M kütləli bir cismə deyək ki, məsələn 2V sürəti verdiniz, amma 2M kütləli cismə siz V sürəti verəsiniz. Yəni hər iki halda bunların impulslarının dəyişməsi bərabər olacaq. Ona görə də burada kütləyə baxmağa ehtiyac yoxdur. Qüvvə impulsu deyiləndə yalnız F ilə T-yə baxmaq kifayətdir. 41-ci sualda deyir ki, şəkildə rəqs konturunda kondensatorun yükünün zamanı asılı qraf verilmişdir. Hansı nöqtələrinə uyğun anlarda konturdakı cərəyanın maqnit sahəsinin enerjisi maksimum olar? Bizim burada elektromaqnit rəqslərlə bağlı səbətlərimiz var. Bilirsiniz ki, iki dənə səbətimiz var. Birinci səbətimiz quş dediyimiz səbətdir. İkinci səbətimiz isə fiş. Nədir bunlar? Bu səbətləri tanış olaq. Deməli, yük, gərginlik, elektrik sahəsinin enerjisi, maqnit seli, cərəyan şiddəti, maqnit sahəsinin enerjisi. Əgər cərəyan, deməli, maqnit sahəsinin enerjisi maksimumu soruşursa, maqnit sahəsinin enerjisi maksimum olması üçün yükün minimum olması. Çünki bunlar başqa-başqa səbətlərdirlər. Yükün minimum olduğu nöqtələr hansı? 2 ilə 4. Cavab olacaq D variantı. 42-ci sual deyir ki, kanaşlıqdan sonra qərarlaşmış təzyiq. Qərarlaşmış təzyiqin düsturu P1, V1 üstə gəl P2, V2 bölünsün. V1 üstə gəlsin. V2 olacaq. Onda vuraq. 3PV üstə gəlsin. 2PV bölünsün. 3V eləyir. 5P bölünsün. 3Y variantı. Keçirik 43-cü suala. Deyir ki, M kütləli yüklü zərrəcik maqnit sahəsində R radiusu çevrilir hərəkət edir. V sürəti ilə və elektrik yükü hansı vadə ilə təyin olunur? Bizim burada bir düsturumuz var. MV bərabərdir QBR. Bizdən yük istəyir, Q-nü istəyir. Q də buradan bərabər olur. MV bölünsün BR-ə. Yəni cavabımız olacaq D variantı. 44-cü sualda soruşur ki, rezin qaytan asılan yük rəqs edir. Hansı nöqtədə qaytanın uzanması ən kiçik olar? Burada da mexanik rəqsin səbətlərinə görə yazırıq əslində. X, F, A, Y potensial. Digər səbətdə isə V, P, Y, K olacaq. Deməli, burada nədir? Qaytanın uzanmasının kiçik ola bilməsi üçün, deməli, uzanma, yəni x-in kiçik ola bilməsi üçün sürət böyük olmalıdır. Sürət hansı nöqtədə böyükdür? İki nöqtəsində böyükdür. 45-ci sualda deyir ki, buraları təmizləyək. Metr vurulsun, klon vurulsun, Tesla bölünsün, Newton hansı fiziki kəmiyyətin vahidinə uyğundur deyir. Burada belə bir manevr eləyə bilərik ki, Newton qüvvədir, metr vur Tesla. Metr vur, yəni F bölünsün, normalda I vurulsun, nə deməkdir? Daha doğrusu L vurulsun, B deməkdir. Bu düzdür mü? F bölünsün, L vur B. Bu bizə nəyi verər? Cərəyan şiddəti verir. Yəni, Newtonu metr vurulsun Teslaya böləndə bizə amperi verir. Yuxarıda qaldı klon, bölünsün amper. Q bölü I nəyi verir bizə? T-ni, yəni zamanı verir. Bu formada daha sürətli yaza bilərsiniz. Bəzi şagirdlər bütün kəmiyyətləri beynəlxalq sistemin əsas vahidlərini açıb yazırlar. Onu da yazmaq mümkündür. Heç bir problem yoxdur. Amma vahid suallarında çalışın ki, elə o qədər uzatmayasınız ki. Daha qısa yol tapmağa çalışmaq məntiqlidir. Çünki ola bilsin ki, biz beynəlxalq sistemin əsas vahidlərinin alınan cavabı da tanımaya bilərik. Yəni çox əndirəbadi bir cavab da alına bilər.
46-cı sualda deyir ki, dəyişən cərəyan dövrəsində induktiv müqamət hansı faydalı təyin olunur? İnduktiv müqamət omega L-dir. 47-ci sualda deyir ki, proton bir cisim manqet sahəsinin qüvvə xətlərinin əks istiqamətində sahəyə daxil olur. Protonun kinetik enerjisinin zamanı asılı qrafik hansıdır? Deməli, maqnit sahəsinə 3 tür daxil olma var idi. Dəfələrlə demişik, şagirdlərimiz bilirlər bunu. 3 tür daxil ola bilər zərrəciklər maqnit sahəsinə. 1 paralel, 2 perpendikulyar, 3 müəyyən bucaq altında. Əgər paralel daxil olursa, onda yüklü zərrəcik maqnit sahəsində bərabər sürətlə hərəkət edir. Paralel daxil olmaq deyiləndə bu ya qüvvə xətləri istiqamətində ola bilər, ya qüvvə xətlərinin əks istiqaməti. Yəni ki, bizim maqnit sahəsinin qüvvə xətləri veriləndə, baxın, buradakı zərrəcik, məsələn, proton qüvvə xətləri istiqamətində daxil olsa, onun əksinə də daxil olsa, hər ikisi paralel sayılır. Paraleldə bərabər sürətlə hərəkət edir. Bərabər sürətlə hərəkətdə kinetik enerji dəyişmədiyinə görə cavab olur D variantı. Burada hətta bəzi yaxşı belə hazırlaşan şagirdlərimizin də bəziləri səhv yazırlar. Niyə? Çünki sualın şərtini oxuyanda imtahan stresi ilə bir yerdə maqnit sahəsinə fikir vermirlər. Bəzən elektrik sahəsinin qüvvə xətlərini çəkirlər. Ona görə də şagirdlər bu tipli suallarda çalışın, sualın şərtini oxuyanda altından xətt çəkin. Maqnit sahəsidirsə, artıq orada elektrik sahəsində kim bura müsbət, bura mənfi yazmaq olmaz. Bu maqnit sahəsidir. Və maqnit sahəsini yaxşı öyrənmək üçün bu 3 dənə dediyim əzbər hissəni bilmək lazımdır. Paralel, perpendikulyar və bucaq altı. Paraleldə düz xətli bərabər sürətli, perpendikulyar daxil olanda çevrə üzrə bərabər sürətli, bucaq altına daxil olanda isə spiral vari hərəkət olur. Hə, elektrik sahəsinə aid sual düşdü. Deyək ki, sizə dedi ki, proton elektrik sahəsinin qüvvə xətlərinə daxildir. Yəni onda elektrik sahəsinin qüvvə xətlərini çəkmək məntiqlidir. Orada müsbətlə mənfi yazarsınız. Proton məsələn müsbətdir, mənfiyə doğru gedirsə bərabər yeniləşən var. Yəni orada bu tipli həll eləmək mümkündür. Amma maqnitdə çalışın, əzbərdən biləsiniz. 48-ci sualda deyir ki, diaqramın hansı nöqtəsi ən kiçik sıxlıqlı mayğundur. Təzyiqin düsturunu yazanda onsuz da bilir ρJ H görürük ki, təzyiqlə sıxlıq düz mütənasibdir. Hansı ki, burada bütün nöqtələrin hündürlükləri eynidir. Deməli, təzyiqi kiçik olanın sıxlığı da nə olacaqdır? Kiçik olacaqdır, cavab olacaq 1. 49-cu sualda deyir ki, toplayıcı linzanın fokus məsafəsini 2 dəfə azaltdıqda bayaqlarımda dediyi əslində ki, böyüklər kiçiklərdən asılı deyil, amma bir-birindən asılıdır. Optik qüvvə D bərabərdir 1 bölü F-dir. Fokus məsafəsi 2 dəfə azaldıqda optik qüvvə 2 dəfə artacaq. 50-ci sualda 0 dərəcə temperaturda mis naqilin müqaviməti 60 ohm olarsa, 500 dərəcə Celsius temperaturda bu naqilin müqaviməti nə qədər olar deyir? Müqavimətin düsturu R bərabərdir. R0 vurulsun, 1 üstə gəlinsin, alfa vurulsun, delta T-dir. O da bərabər olacaq. 60 vurulsun, 1 üstə gəlinsin, 0 tam 1000-də 4 vurulsun. Temperaturumuz 0-dan 500-ə gəlib, deltamız 500 deməkdir. O da bərabərdir, 1 üstə gəlinsin, bu eləyəcək 2, 1 üstə gəlir ki, 3, 3-ü 60-a vuranda eləyir, 180. Yəni, buranı təmizləyək. 51-ci sualda deyir ki, maddi nöqtə radiusu 50 cm olan çevrə üzrə 6 saniyə periodla bərabər sürətlə hərəkət edir. 4 saniyə ərzində nöqtənin getdiyi yolu deyir, hesablayın. İndi bunu da həlləmək çox rahat bir yolu odur ki, bir period ərzində biz bilirik ki, çevrəni tamamlayırıq da biz düzdürmü? Bir period ərzində nə qədər yol gedirik biz? 2 pi yer, gəlin 2 pi hesablayaq. 2 vur, pi-ni veriblər 3, məsafə 0.5. 2 vur, 3 vur, 0.5 bizə nəyi verəcəkdir? 3 metr. Deməli, biz bir period ərzində 3 metr yol gedirik. Yəni, 6 saniyə ərzində, periodumuz 6 saniyədir. 3 metr yol gedirik. Bəs 4 saniyə ərzində nə qədər yol gedirik? X. 6-ya üstüsə 4-də də nə olacaq? 2 metr olacaq. 52-ci suala gəlirik. 52-ci sual termodinamikada istilik mərkə ilə bağlıdır. Faydalı şəmsal 40% isə soyuducunun qızdırıcının temperatura nisbətini soruşur. İdeal istilik maşınında faydalı şəmsalın belə bir düsturu var yadınızdadırsa, 1 çıxılsın, T2 bölünsün, T1 vurulsun 100%. Etamız verib 40, 40 bərabərdir, 1 çıxılsın, T2 bölü T1 vurulsun 100%. Deməli, 1 çıxılsın, T2 bölünsün, T1 bərabər olacaq 0.4-də, T2 bölünsün, T1 bərabər olacaq 0.6-ya olacaq A variantı. 53-cü sualda deyir ki, səs dalğalarının köməyi ilə müxtəlif obyektlərin yerini aşağı etmək və onlara qədər olan məsafəni təyin etmək. Bu, səs lokasiyasıdır. İki cür əslində lokasiyanı öyrənmişik biz orta məktəb fizikasında. Biri səs lokasiyasıdır, hansı ki, burada səs dalğaları ilə müəyyən edirik. Digər radio lokasiyadır, orada da elektromaqnit dalğalar vasitəsilə məsafə müəyyən olunur. 54-cü suala gəlirik. Əks istiqamətdə bərabər sürətlə hərəkət edən deyir ki, cismin hər birinin yerinə nəzərən sürəti 2 dəfə artırılarsa,
onların bir-birinə nəzərən sürəti necə dəyişər? Deməli, əks istiqamətdə hərəkət etdikdə biz bilirik ki, onların nisbi sürəti nətər tapılır? Toplanır V1 üstü gəlsin V2. Əgər olan hər birinin sürətini 2 dəfə artırsaq, yəni bunu da 2-yə vursaq, bunu da 2-yə vursaq, onda biz 2-nin mötərizə xaricini çıxara bilərik də, düzdürmü? Deməli, 2 dəfə artacaq. Cavab olacaq Y variantı. 55-ci sual Y bölən buşu alanmanın udulma dozasıdır. D hərfi ilə işarə olunur. Bərabərdir. Y bölünsünün vahidə qreydi. 56-cı sualda maraqlı suallardan biriydi. 56-cı sualda bizə deyir ki, deməli, gərginlik sabit qalmaqla K açarını qapasaq, dövrədə cəryanın gücü necə dəyişər? K açarı açıq vəziyyətində bura işləmir. Düzdürmü? Müqamətimiz evdir. Gücün düsturunu yazsaq, U kvadratı bölür. Əgər K açarını qapasaq, buranı təmizləyək, K açarını qapasaq, artıq ikisi də işləyəcək. Paralel birləşmədir. Paralel birləşmədə sayına bölürük. Müqamət olacaq R bölü 2. Bayaq R idi, indi R bölü 2-dir. Müqamət 2 dəfə neynədir? Azaldı. Müqamət 2 dəfə azaldıqda güc 2 dəfə neynəyəcək? Artacaq. 57-ci sual bilirsiniz ki, bu da bayaq dediyim kimi üfüqə bucaq altı atılma sualları müdavildən qalxan suallardandır. Maksimal qalxma hündürlüyünün düsturu V0 kvadrat, sinus kvadrat, alfa bölünsün 2J'dir. Burada sadəcə V0-ın əvəzinə P0 bölünsün M yazıblar. Ona görə də P0-ın kvadratı, əgər V0-ın kvadratını istəyirsə, P0-ın kvadratı bölünsün M-in kvadratını əlavə eləmək olar. Ona görə də cavab olacaq burada D variantı. 58-ci suala gəlirik. VT diaqramında doymuş buxar. Baxın şagirdlər, altından xətt çəkmək lazımdır. Doyan buxar gördüksə, çünki doyan buxarda bizim ipucu sözümüz nə idi? Napor. Burada görürük ki, temperatur sabitdir. Temperatur sabitsə, konsentrasiya, təzyiq və sıxlıq. Napor dediyimiz bu kəmiyyətlər normaldır, sabit olmalıdır. Ona görə də cavabımız avtomatik ya A-dır, ya B-dir. Hansı ki, həcm burada artır, ona görə cavab olacaq B variantı. 59-da qüvvənin ölçü vahidi. Newton'da bilirsiniz ki, 60-cı sualda da qaynaq etmək üçün əməliyyatlarda istifadə olunan və ya metalların da bir-birinə calaq olunmasında istifadə olunan lazer cihazıdır, şagirdlər. Diqqətinizə görə təşəkkürlər.